Region ASTV MMC'nin təşkilatçılığı ilə hər il olduğu kimi bu ildə Cəlilabad rayon Göytəpə şəhərində sahibkar Rafid Abışovun dəstəyi ilə az təminatlı ailələrə maddi yardımlar verilmişdir. Bu kimi xeyriyyə işlər bayram günlərində az təminatlı ailələrin sevincinə səbəb olmuşdur. Qeyd edək ki, xeyriyyə aksiyası Göytəpə şəhərində fəaliyyət göstərən digər xeyirsevər sahibkarların dəstəyi ilə 2 gün davam etdiriləcək. Ümumilikdə isə 100-ə yaxın ailəyə bayram sovqatının verilməsi nəzərdə tutulub. Sizin kimi insanları yaddan çıxardınız. Gəldi ki, sizin bayramınızı təbrik edək. Allah can, onsuz bizim heç kimimiz yoxdur bundan başqa. Allah canı salamat eləsin. Nə qardaş qapmasın, bacı. Biz sizin qardaşınız oldu, amma belə günlərdə gəlib sizin qapını açıram. Dünya malı müəllimdir bu bir dəfə. Sağ ol, sən mənim bizim bacımsan. Allah canı salamat eləsin. Gözlərim qardaşına vardı qapını açıram. Allah canınızı sağ olsun. Rahim müəllim sağ olsun. Sağ ol, Allah onu sağ olsun. Allah canını sağ olsun. Günlər deyirlər. Sizin də. Bir de sizler ziyaret ediyor. Bayram hediyeniz var idi. Bayram günü sevimsin. Allah sizi de sevindirsin. Tez idi. Allah size can sağlığı versin. Allah mersin için. Allah canınızı sağ olasın. Ömrünüzü sün eylesin. Sağ olun. Allah hoşçakalın. Sağ olun. Bayramınız mübarek olsun. Sağ olun. Sizin yanında. Geldi ki gəlini ziyaret edin. Bayram hediyesi var idi. Onu getirmiştik. Xahiş edirəm. Qəbul edin. Verersiz gəlin ona. Allah canı salamat eləsin. Sağ olun. Allah köməyiniz olsun. Bayram mübarək. Təbrik edirəm. Bax gəldi bayram günü sizi ziyaret eləməyə. Rafid baba sağ olsun. Sağ olsun Murad müəllim, Rövşən qardaş. Sağ olun. Gəldi sizi ziyaret edəyə. Nətərdir vəziyyət? Amma bayram hədiyyəsi sizin üçün. Aparayım mən. Evdəkilərin də bayramı təbrik edirəm. Hava xoş olsun. Bayram mübarək. Yaxşısan? Ay maşallah, ay maşallah. Rafiq babası mənim dostum deyə. Yaxşı olar. Nəşəsin də qar. Bayramımız da bir daha mübarək olsun. Rafiq baba bax gəldi məndən bir yerdə sizi ziyarət etməyə. Bayram hədiyyəsidir. Bayramlar. Hala axar qoyun Cəfərə. Allah razı olsun. Salam, salam. Hoş gəldiniz. Bayramınız mübarək. Nə təşəkkür edirəm. Allah razı olsun. Mənim dostumdur. Hər bayramlarda da Rafiq babası ilə bir yerdə gəldi ki, mənim ziyarət edirəm. Ay Allah, ay Allah, ay Allah. Allah sağ olsun. Allah canlarını salamat eləsin. Bacı, bayramınız mübarək olsun. Neçə belə elər üçün? Necə? Afəqəyəm. Bayram ərəfəsi Rafi müəllimlə elə gedək. İlham qardaşımızı ziyarət edək. Bayramı təbrik edək. Allah sizdən razı olsun. Allah sizdən razı olsun. Allah sizdən razı olsun. Allah sizdən razı olsun. Sağ olun. Bayramla əlaqədar gəldik, sizləri də ziyarət edək. Rabbim əlimə, sizə təşəkkür edirəm. Allah razı olsun. Allah razı olsun. Siz də sağ olun. Bayramınız mübarək bir daha. Murad Göytəpəli, İlham Seyfiyev, Region ASTV, Göytəpə.